Mən Məhəmməd Yazar, bu şeirimi yoldaşı İlhamənin adından şəhidimiz Atayev Taryelə həsr edirəm. Sənsiz olubdur gözyaşımız sel, şəhidimiz Atayev Taryel. Minəxorlu kəndində oldun anadan, nur üzlü yaradıb səni yaradan. Ölmədin ürəkdə yaşayırsan sən, unutmaz ölkədə doğma kəsində. Hərbiyə həvəsin olubdur sənin, işləmsən Maxey vəzifəsində. Səni unutmarıq Atayev Taryel, keçsə də illər, keçsə də zaman. Şəhadət şərabı qismətdir sənə, Şuşanı azad eyləyən zaman. Qapılıb təşliyə yazıq ürəyim, nə də bir kəslə danışmıram mən. Şəhidlər ölməz deyir yanma, sənin yoxluğuna alışmıram mən. Cismin olsa da bizdən uzaqda, mən sənsiz də aşiqəm sənə. Üşümə məzarda mən yanındayam, sevdiyim qəlbimlə sadiqəm sənə. Sən dururdun ailənin başında, ölüm yaraşmayır 34 yaşında. Sənsiz hər bayram qara bayramdır, ətrini duyuruq məzardaşında. Şəhid Taryel milli qəhrəman, ailənin alnı açıq hər zaman. Qızın mələyi həkim görmək istədin, zalımdır bu fələk vermədi aman. Qalır paltarların, qalır əşyalar, xatirən özündən artıq yaşayır. Oğlunu polis görmək istədin, bunu düşünərək dərdi daşıyır. Oğlun Fəxrəddin, qızınsa mələk, səndən yadigar qalıbdır bizə. Böyüyüb dərk edib fəxr edəcəklər, şəhiddir vətəni qaytaran bizə. Şəhiddir vətəni qaytaran bizə. Dünyanı heyrətə salan oldunuz, azadlıq odunda yanan oldunuz, köçüb ürəklərində qalan oldunuz. Unutmaq olar mı?